Adım Coşqun Kərimovdur və son 4 ildə artıq müəllif və yazar kimi tanınıram. Hal-hazırda həm də natiqlik işində bir çox insana kömək edirəm. Kvan kitabı barəsində danışmaq istəyirəm. Əslində, bu kitabın yazılma hekayəsi çox maraqlı və qəribədir, çünki internet üzərindən başlayıb və vaxtilə 65 səhifəsini pulsuz şəkildə mən internet üzərindən paylaşmışam və insanlar oxuyandan sonra onun davamını oxumaq istəyib və beləliklə ön sifarişlərini eləyərək bu kitabın 1000 tiraj çap olunmasına səbəb olublar. Hal-hazırda minlərlə insan Kvanı oxuyur və adətən onu ilk dəfə oxuyan insanlar ilk növbədə adına görə maraqlanırlar ki, bu Kvan nədir və bir çox insana cavab verərkən biz Tom Cruise-un filmlərindən birini deyirik. Kvan həyatının işi ilə məşğul olan insanın sevinç hissidir və bu hissi bir çox insan arzulayır. Mənim də bir müəllif kimi, bir yazar kimi daxilən hər zaman yazmağa olan sevgim olub, amma bu məşğuliyyəti heç bir zaman ciddiyə almamışam və kitabın ilk hissəsi 7 ilə yazılıb, ikinci hissəsi isə 2 həftə müddətinə yazılıb. Tənbəl insanlar qeyrətə gələndən sonra onların işində və həyatında çox şey dəyişir. Onlar qərar verir və bu qərardan sonra artıq heç nə olduğu kimi olmur. Məhz bu kitabı oxuyandan sonra gecə vaxtı bir çox insan oturub mənə e-mail yazıb ki, mən də artıq bu və bu işləri eləməyə başlamağa söz verirəm. Artıq üstündən 3 il vaxt keçir və bir çox insanın həyat hekayəsində harda nəyin dəyişdiyini birbaşa şahidi oluram və mən də dəfələrlə bu Kvan hissini yaşayıram. Burada 7 sual var və həmin sualların hər birinə cavab verən oxucu nəticədə özü üçün çox yaxşı səyahət kəşf eləmiş olur. Daxili aləminə olan səyahət. Qorxularım nədir, şübhələrim nədir, həmin qorxular və şübhələrlə mübarizə aparmaq üçün səbəblərim nədir? Ümumiyyətlə, mənim məqsəd və vizyonum, misyonum nədir? Bu sualları çox eşitmişsiniz, amma dəqiq şəkildə cavab vermək üçün gələk siz başqa bir insanın, özü də bu insanın da yerli olması çox vacibdir, onun hekayəsini eşidəsiniz. Hekayəni eşidə-eşidə öz cavablarınızı daha rahat şəkildə verə biləcəksiniz. Kvan hissini yaşamaq üçün mütləq bu kitabı oxuyun və həqiqətən də oxuyandan sonra, bu hissi yaşayandan sonra maksimal çox insanlara da yaşatmaq üçün vuruşun.